Hitachi-ის მასივრების დიდი არჩევანი Elite Electronics-ში. შეიძინე სასურველი მოდელი და მიიღე საჯუქრად მტვერსასრუტი. Elite Electronics-ი Hitachi-ის ექსკლუზიური პარტნიორი. Ахлад гахсни кархин да магазиевит, сахуравевит, сагебавевит, чекидули черис масалит, гемсахуребит ткен, магазия Тето. Мисамарти Тбилиси Аглазис куча номер 32, Элиявас территория. Марнеули агмашенеблис куча номер 1 базрис территория. Телефоны 577-68-94. Марнеон шәһәрендә Яшыл аграр базары арасында Инвет ветеринар магазы ачылды. Бурада сез Голландиядан, Испаниядан, Франциядан ва башка Европа өлкәләрендән гәтерелмиш юксәк кифиятлы ветеринар дәрманлар әлдә итә беләсез. Еләҗә дә Хаспиның бәйнәхак стандартлары ила истәсел алынмыш Инвет пит хайванларын комбинләштерелмиш гидаларын ала беләсез. Инветин әмәктәшләре Марнеолидә истифадәчләргә йөрендә ва я фермага гидәрәм муайнәләр әйтә кечерә беләләр. Унван Марнеоли Яшыл аграр базарын арасы. Әлагә номерасы 599 66925 веб сайфа 3w.invet.gi. Тбилиси ცნობილი ბალნეოლოგიური კურორტი დედაქალაქის ცენტრში მის უძველეს უბანშია განთავსებული. Холод ак, бунебриви гогирдовани минералури абазанебис гамоқенебит, цқалқвеша массажит, самкунало талахит, парафинис аппликациебит, физиотерапиули процедурабит, жангбадис коктейлит, асеве свадасва типис массажит, инкурнеба мтели риги даавадебеби, артрити, полиартрити, мотехилобеби да посттравмули мдгомареоба, асеве кучинацлавис даавадебеби, гастрити, 12 годжанацлавис цклули, холецестити, централури нервули системис даавадебеби, неврози, невростения, гинекологиури даавадебеби. Периферийული ნერვული სისტემის დაავადებები, ნევრიტი, იშიაზი, ხერხემლის ოსტეოხონდროზი, უროლოგიური დაავადებები და პროსტატიტი, ციститი, ურეტრიტი, ნივთიერებათა ცვლის დაავადებები, სიმსუქნე, შაქრიანი დიაბეტი, ჩიყვი, ჰაიმორიტი, ლარინგიტი, კანის დაავადებები, ფსორიაზი, ეგზემა. Აქ თქვენ მოგემსახურებათ კვალიფიციური და გამოცდილი სამედიცინო პერსონალი. მისამართი თბილისი, გორგასლის ქუჩა ნომერი 9, ტელეფონი 0-22-272-25-41. Калак Марнеулში მწვანე აგრარული ბაზრის ტერიტორიაზე გაიხსნა ვეტერინალური აფთიაქი ინვერტი. აქ თქვენ შეგიძლიათ შეიძინოთ ყველაზე მაღალი ხარისხის ვეტერინალური მედიკამენტები ჰოლანდიიდან, ესპანეთიდან, საფრანგეთიდან და სხვა ევროპული ქვეყნებიდან. ასევე შეგიძლიათ შეიძინოთ ცხოველების კომბინირებული საკვები ინვერტ ფიდი, რომელიც წარმოებულია ჰასპის საერთაშორისო სტანდარტით. ინვერტის თანამშრომლები მანუურში მომხმარებლებს ადგილზე, ანუ ფერმაში მისვლით გაუწევენ კონსულტაციას. მისამართი: მანუული მწვანე აგრარული ბაზრის ტერიტორია, ტელეფონი 599-60-79-25. Веб-гверди сами W инвент цертили G. Ультратанаметрове, мравал профилури, ISO стандартис клиника ЭНМЕДИЦИК тавазоб цру амбулаториул да лабораториул момсахуребас. Твалис, парисепри джиркулиса да муцлискрус хирургия, гинекология, мамология да эндокринологиури стационари. Клиника ЭНМЕДИЦИ, классикури медицина профессионализми да мравал цлияни гамуцдилеба. Yeni açılmış zavod və magazinlərimizlə hər növ damörtükləri, boyalar və asma tavanlarla xidmətinizdəyik. Teto mağazası, Ünvan Tbilisi Aglaze küçəsi 32, Elyava Bazarının ərazisi, Marneoli Ağmaşinebeli küçəsi 1, Bazar ərazisi, telefon 577-68-48-84, 593-15-20-07, 577-35-04-39. Soplis Meurneobis Saministros Sursatis Erovnulisa Agento Gaptxilebt. Საქართველოში 2016 წლიდან გავრცელებულია ინვაზიური მავნებელი მწერი აზიური ფაროსანა. იგი დიცაფთვეს უქმნის თხილის, სიმინდის, თესლოვანი და კურკოვანი ხეხილის სხვადასხვა სახეობას, კენკრონებს და ბოსტნეულ კულტურებს. მავნებლის ძლიერი გავრცელების დროს ზარალმა შესაძლოა მოსავლის ღირებულების 70% შეადგინოს. გახსოვდეთ, ერთი ფაროსანას განადგურება ნიშნავს მომავალი სეზონისთვის 200-მდე ახალი მავნებლის მოსპობას. Дроула чатаребули гонизиебеби, ткени мосавлис гадарченис синапироба. Ту шенишнав паросанас дауконугли мдарегет цхелхазе. 16600, 16006, 16601, 15001.
Dövlət Təhlükəsizlik Xidmətinin rüşvətlə mübarizə agentliyinin əməkdaşları keçirilən operativ istintak tədbirləri nəticəsində rüşvət alma ittihamı ilə Marneoli rayonunun qullar ərazi vahidliyinin icra nümayəndəsi Qəşəm Qarayevi həbs etdilər. İstintak təsdiq etdi ki, Qəşəm Qarayev Gürcüstan və Nepal vətəndaşlarına 50 ton kənd təsərrüfatı məhsulunun mənşəyi haqqında saxta məlumatların yer aldığı arayış düzəltməyə kömək edəcəyini vəd edib. Əvəzində isə Qəşəm Qarayev rüşvət şəklində 5500-lar tələb edib. Bundan 500-lar həcmində məbləği əvvəlcədən alıb, qalan 5000-lar isə arayışı verdiyi zaman alacağını bildirib. Çəkiliş qrupumuz Qullar kəndinə Qəşəm Qarayevin yaşadığı evə yollandı. Qəşəm Qarayevin həyat yoldaşının açıqlamasına görə onun yoldaşı rüşvət götürməyib. Bunu qurma qrupla, onu hamı bilir ki, bütün rayon bilir ki, bu rüşvət alan adam olmuyor heç vaxt. Öymü də çək, çəriyi də çək, oru də çək, qapımın hasarı yox, bir dənə hamamım yox, 21-ci əsrdə yaşayırım, mənim hamamım yoxdur. Selsovet arvadının damaşını qıbıdır, bax. Onu quruma qurdular, saldılar. İmkanım mı var? Tam pulum yoxdur. O da pul istəyir, məndə də pul yoxdur. Heç kimim də yoxdur, nə də bir insan rəli durmuyor. Kimə müraciət edirəm, heç kimi də tanımıram. Burada qalmışam, ağlaya-ağlaya. Bir qovum ki, mənim fikrim nə olacaq? Mənim fikrim budur, mən daim oğlunun öyünü də görürsən, eşiyini də görürsən, dolanmasını da görürsən. Mən onu bilirəm, mənim daim oğlu neçə ildir, Selsovetdir, heç kimdən, heç nə dalmıyıbdır. Bu adamı dolaşdırıblar. Bu adamı prosto dolaşdırıblar. Kim elif, nəyə görə elif, nəyə elif, onu dəyənmərəm. Gəlin, baxsan, baba, baxın, bax. Belə Selsovet olar, əgər o pul alan olsaydı, oğulluq eləyən olsaydı, kim nəsə eləyən olsaydı, rüşvət alan olsaydı, bunun öyə işi belə olardı mı? Özümüz fikirləşir. El üçün çalışır, hər şeyi kənd üçün. O kənddən ötürü, hər şeyə qarşıdır, kəndin suyu yox, kəndin qazı yoxdur, kəndin toku yoxdur, yolu yox idi, asfalt çəkdirdi, hər şeyə qarşıdır. Amma burada bunu niyə ilişdirdilər, bunu mən başa düşəmirəm. Qəşəm Qarayev 2013-cü ilin fevral ayından bu vaxta dək Qullar kəndinin ərazi vahidliyinin icra nümayəndəsi vəzifəsində çalışıb. Marneoli Munisipalitetinin icra başçısı Merab Topçuşvili Qəşəm Qarayevin həbsi ilə əlaqəli şərhini bildirdi. Bildiyiniz kimi xoşa gəlməz fakt baş verdi. İstintak hələ ki davam edir və istintakdan sonra nə baş verdiyini Qəşəm Qarayevin nəyə görə həbs olunduğu bilinəcək. Marneoli Munisipalitetinin özünü idarə etməsi 9 mayla bağlı müxtəlif tədbirlər təşkil edib. Marneoli də bütünlükdə 13 nəfər 2-ci Dünya Müharibəsi veteranı var. Marneoli Munisipalitetinin icra başçısı Mirab Topçuşvili, Marneoli Munisipalitetinin bələdiyyə sədri Nəbi Abdullayev 5 ailəyə gedərək müharibə veteranlarına hədiyyələr təqdim edəcəklər. Tədbirlərlə paralel olaraq Rustaveli küçəsində köhnə hərbi texnikaların sərgisi baş tutacaq. Marneoli Munisipalitetinin icra başçısı hər bir veterana 250-lar dəyərində məbləğ ödəyəcək. Sabah faşizm üzərində qələbənin 72-ci illiyidir. Gürcüstan miqyası ilə keçirilən tədbirlərə Marneoli Munisipaliteti olaraq biz də qoşuluruq. Marneoli Munisipaliteti hər bir veterana 250-lar dəyərində məbləğ seçirəcək. Bundan başqa Merab Topçuşvili hər bir veteran ailəsinə gedərək müxtəlif hədiyələr təqdim edəcək. Daha sonra mədəni tədbirlər baş tutacaq. Abidələrə əklillər qoyulacaq. Bundan başqa Marneoli Rusaveli küçəsində köhnə hərbi texnikaların sərgisi baş tutacaq. Daxili İşlər Naziri Georgi Mqebrişvilinin təşəbbüsü ilə yol hərəkəti təhlükəsizliyi həftəliyi başladı. Həftəliyin açılış tədbirinə qeyri-hökumət sektorunun və media nümayəndələri qatılmışdılar. Tədbirdə Daxili İşlər Nazirinin hüquqi departament nümayəndələri qatılan ictimaiyyətə yol hərəkəti haqqında qanuna daxil edilən iyulun 1-dən icra olacaq dəyişikliklərlə bağlı detallı məlumat verdi. Tədbirdə Daxili İşlər Naziri Daxili İşlər Nazirliyinin sosial kampaniyasının aktiv iştirakçılarını və dəstəkçilərini yüksək sosial cavabdehlik üçün təşəkkürnamə ilə mükafatlandırdı. Eləcə də təltifnamələr jurnalistlərə qeyri-hökumət və özəl sektor nümayəndələrinə təqdim edildi. Sənin üçün, sənin təhlükəsizliyin üçün devizi altında Daxili İşlər Nazirliyinin təşəbbüsü ilə parlament tərəfindən yol hərəkəti haqqında qanuna dəyişikliklər daxil edildi və bu yeni qanun iyulun 1-dən qüvvəyə minəcək. Gözləntilərimiz odur ki, bu qanun icra olunduqdan sonra 20-30% yol qəzaları azalar.
Bugün sənin üçün və sənin təhlükəsizliyin üçün kampaniyası çərçivəsində Daxili İşlər Naziri tərəfindən mükafata layiq görüldük. Daxili İşlər Nazirliyi və Polis Patrol Departamenti bu kampaniyaya aktiv şəkildə qoşulub. Gürcüstan miqyası ilə məktəblərə patrol inspektorlar təyin olunub və biz məktəblərə gedərək şagirdlərə yol hərəkətləri haqqında məlumatlar veririk. Təhsil nəzəri ilə mənim üçün önəmli bir tədbir idi. Sevindiricidir ki, mən də bu tədbirə qoşuldum. Daxili İşlər Nazirliyinin təşəbbüsü ilə sənin üçün, sənin təhlükəsizliyin üçün kampaniyası davam edir. Sevindiricidir ki, məktəb şagirdləri bu kampaniyaya aktiv qoşulublar.